Bakıda mayın 7-sində 73 yaşlı kişinin qətli-yetirilməsi barədə yayılan məlumatla bağlı bəzi detallar ortaya çıxıb. APA məlumat yayıb ki, mayın 8-də paytaxtın Nizami rayonunda saat 17:30 radələrində 1950-ci il təvəllüdlü Fərman Feyzulloğlu Hüseynovun küt alətlə qətli-yetirilməsi barədə polisiya məlumat daxil olub. Polisiya əməkdaşlarının keçirdiyi əməliyyat-axtarış tədbirləri nəticəsində cinayət əməlini törətməkdə şübhəli bilinən 1960-cı il təvəllüdlü Hidayət Əliyahoğlu Cəfərov müəyyə n olunaraq tutulub. Lakin istintaqın gedişi artıq zamanın Fərman Hüseynovun qətli yetirilmədiyini ortaya çıxıb. Məlum olub ki, Fərman Hüseynov və Hidayət Cəfərov arasında mübahisə yaranıb. Bu zaman Fərman Hüseynovun oğlu araya girərək Hidayət Cəfərovu vurub. Baş verən dava zamanı Fərman Hüseynov ölüb. Ekspertizanın rəyinə görə Fərman Hüseynov dava zamanı xəsarət almayıb və onun ölümünə ürək tutması səbəb olub. Ona görə də hadisə zamanı saxlanılan Hidayət Cəfərov sərbəst buraxılıb. Hidayət Cəfərovun ölen Fərman Hüseynovun oğlu tərəfindən döyülməsi faktı ilə bağlı Cinayət məcəlləsinin 128-ci maddəsi üzrə cinayət işi açılıb və hazırda araşdırma aparılır. Hidayət Cəfərov iş üzrə zədələr çəkmiş şəxs kimi tanınıb.